Salam dəyərli müəllimlər, hər vaxtınız xeyir olsun. Mən Elnur Mehdili artıq sınaq 4-ün izahını təqdim edirəm. İzaha keçməmişdən öncə sizlərdən xahişimiz budur ki, YouTube kanalımıza abunə deyilsinizsə, mütləq kanalımıza abunə olmağı unutmayın. Bütün burada olan bütün sınaqların izahını sizlər üçün paylaşacaq. Və anında da sizə bildiriş şəkli məlumat verilsin. Mütləq abunə olmağı unutma. Keçək sualların izahına. Deyil verilmiş cümlənin sınaq təhlili sıxımın müəyyidini baxaq. Sadıq hər səhər məktəbə getməmişdən qabaq 10 məntiq testi işləyirdi. Bax, nə edirdi? İşləyirdi. Kim işləyirdi? Sadıq işləyirdi. Demək, sənin sıxım mübtədən başlayıb, xəbər də bitməlidir. Nə işləyirdi? Məntiq testini, ikinci növ təyin sözləşməsi. Nə zaman hər səhər, baxın, hər səhər işləyirdi. Nə zaman məktəbə getməmişdən, bax, məktəbə getməmişdən qabaq, zərflik, nə qədər 10 məntiq testi, bu da sənin təyini. Mübtəda zərflik, demək, təyin tamamlıq xəbər. Mübtəda zərflik, təyin tamamlıq xəbər. Zabın olsa sənin A bəndi. Gəldi növbəti. Hansı sözün başlanğıc forması daha çox dəyişilib, məruz qalmış? Yəni, daha çox leksik şəkilçi qəbul edir. Baxaq, naxışlanın sözün üçün nədir? Naxış, naxışla, naxışlan, ıbdır. İki dəfə. Salamlaşdıq, salam, salamla, salamlaşdılar. Ləngidildik, ləng, ləngi, ləngid, ləngidil, ləngidildi və ləngidildik. Zərərsizləşdirildi, zərər. Zərərsiz, ləş, dir, ildi, dörd dəfə. Subakçılarımız, suva, subakçılarımız. Baxın, yolu, biz görürük ki, ən çox təşkilə məruz qalan D bəndidir. Çünki ən çox leksik şəkil qəbul edən deməz D variantıdır. Vermiş cümlələrdə birinin nümarətəsi işlənməmişdir. Bilik ki, uşaqlıq müəllimlərinə bir dəstə gül. Baxın, bir dəstə gül. Dəstə burada nümarətəsidir. Çünki say və isim arasında işlənmək. Demək, A bəndində nümarətəsi söz var. O, hər kitabdan gedən bir qucaq kitab. Bir qucaq kitab. Baxın, qucaq sözü nümarətəsi sözü. O, evə qaydan küçə qapısında iki nəfərin onu gözlədi gör. Baxın, ola, iki nəfər ifadəsində, demək ki, nəfər isə burada nümarətəsi söz deyil. Çünki iki və onu əvəzinin arasında işləyir. Nümarətəsi isə o zaman olur, say və isim arasında işləyir. Bu, nəfər sözü say və isim arasında işlənməliyi üçün biz bunu nümarətəsi söz deyə bilmərik. Cavab olacaq, üçdə cəməli. Hansı sıradakı bütün sözlər istənilən saatlə başı şəkilçisi qoşulda səsli hazır başlayır? İstənilən saatlə başı, yəni fərqi yoxdur. Hal olsun, mənsubiyyət olsun, fərqi yoxdur. Bunlar da alınma sözləri sırasına daxil. Aydın olur mu? Bunlar da mütləqətlə alınma sözlər olmalıdır. Demək, hansıdır? Qisim, izin və qəbir. Bax, bu sözlər hal və mənsubiyyət şəkilçisi artanda mütləq düşür. Ovud sözünə demək, ancaq mənsubiyyət artana düşür. Könül sözü ancaq mənsubiyyətdir. Boyun sözü ancaq mənsubiyyətdir. Müdür sözü ümumiyyətlə düşmür. Yerdə qaldı nə? Qisim, isim və qəbir. Bu sözlərə həm xalqın mənsubiyyətlərdən söz sonu sahibini itirir. Vermiş cümlə morfo təhlilini səhvməyin. Tədbirdə yaxşı çıxış etmək üçün o gün ərzində məşq etmişdir. Baxaq, demək, cümlə yeri şalda isimlə başlar. Bizə səhvidir. Tədbirdə, bəli, harada, bu da olur. Yeri şalda bir isim var. Tədbirdə yaxşı çıxış etmək üçün o gün ərzində məşq etmişdir. Gün ərzində, günün ərzində. Baxın, var, qeyrməyə yeri şaldadır. Xəbər nəqli keçmiş zamanda olan feil ifadə olmuşdur. Məşq etmişdir, bəli, mış nəqli keçmişdir. Cümlədə 4 isim işlənmişdir. Tədbir 1, sonra gün 2, cəmi burada 2 dənə demək, müddətində 3, cəmi burada 3 dənə demək, isim var. Məşq etmək sözü mürəkkəb feildir. Aydın olur mu? Cavab olacaq. Demək, deyibəm, çünki burada 4 dənə yox, 4 dənə isim yoxdur. Aydın olur mu? Cavab olacaq 5-də deyibəndir. Sözlərin birini vuruxun dəyişəndə qramatik mənası dəyişmir, yəni nitq sözü dəyişmir. Baxın, yoldaşlar, qaçaraq sözündə, vurğu dəyişəndə həm, demək ki, zərf ola bilər, eyni zamanda həm də qaçaraq, vurğu sonunda olan zərf, qaçaraq, vurğu bir əvvə olanı feilin zərfdə. Klassik, klassik, həm isim, həm sifətdir. Xülasə, xülasə, biz görürük mü? Biri modal sözü olacaq, biri isim olacaq.
Baxın, baxın görək. Elektrik sözündə vurğu birinci, ikinci hecədə də olsa, vurğu sonda da olsa isim olur. Hər halda isim aydın olma. Elektrik vurğu sonda olsa, demək ki, bu olacaq nə? Bizim işlətdiyimiz elektrikdə, yəni ki, necə tok olsun, elektrik olsun, elektrik vurğu bir əvvəl qoyanda bu artıq elektrik işinə məşğul insan deməkdir. İstənilən halda isim cavab olacaq D bəndi. Gəlir növbədə. Amonimlər cərcəsini müəyyən edin. Bulamaq, bulaq, balaq, çindir. Baxın, yollaşlar. Demək, cavab olacaq A bəndi. Bulamaq, balaq və çindir. Bulamaq bir başının bulaq, üst başının bulaqı. Balaq eyni zamanda camışın balasına deyilir. Həmçinin balaq, məsələn, şalvarın balağı. Çinli sözü eyni zamanda çinli, belə deyək də, yüksək rütbəli deməkdir. Çinli. Eyni zamanda, məsələn, çinli, Azərbaycanlı çinli həm ölkə kimi ola bilər, yəni ölkənin vətəndaşı kimi daha dəqiq. Eyni zamanda, çinli, belə deyək də, vəzifəli demək. Çin vəzifə deməkdir axı. Burada tanker sözü amonim deyil. Sonra ağız sözü amonim deyil, ülfət sözü amonim deyil, virus sözü amonim deyil, yedi qaldı nə? A, bəndi. Gəlir 8-ci sual. Cümlədə duruq işarələrinin düzgün ardıcılığını, bizə duruq işarələrinin düzgün ardıcılığı lazımdır, deyil mi? Baxaq. Misal yanındakılara, quşa nöqtə, əgər bu dialog şəkildirsə, mütləq nə olmalıdır? TR-də istifadə olunmalıdır. Qoşa nöqtə, tərəyir, davazı dağlı daşla edin, igidlərim, igidlərim dedi. Davanızı dağlı daşla edin, igidlərim dedi. Baxın, yoldaşlar, davanızı dağlı daşla edin, demək, vergül, igidlərim dedi. Deyil, sondası mütləq olur, vergül tərəyirdən də istifadə olmalı, demək. Qoşa nöqtə, tərəyir, vergül, vergül, demək, vergül, vergül, tərəyir, və dedikdən sonra nöqtə. Aydın olur mu? Baxın, bu sıxılı uyğun gəlir. Demək, qoşa nöqtə dərhal qoşa nöqtə sonra tri vergül, vergül tri nöqtə. Cavabı baxın, B bəndi. Qoşa nöqtə tri vergül, vergül tri nöqtə. Cavabı olsa B bəndi. Ya da saat dedikdən əvvəl mütləq vergül və tri də istifadə edilir. Sənətkarın nümunası söz birləşməsinin asılı tərəfinin fon təhlili haqqında düzgün fikir göstərir. Sənətkarlıq, elə deyilmə, fonetik təhlil. Sənətkarlıq. Olur nə? Sənətkarlıq kimi tələffüz olur. Elə deyil, bizə fonetik təhlil lazımdır. Diqqətli olur, fon təhlili haqqında düzgün fikirlərin sayını müəyyən edin. Baxın, necə söz edir tələffüz olur? Söz olacaq, sənətkarlıq. Baxın, sənətkarlıq. Aydın olur mu? Sənətkar. Fərqli tələffüzlər qeyd edək. Demək, sənətkarlıq. L çevrildi, R ya, Q çevrildi, X. Gördün, necə yoluşlar? Aynı zamanda tabi deyil. Bəli, tabi deyil bir doğru. İki leksik şəkilin olması bizim fonetik təhlilimizə aidiyyəti yoxdur. Encizli samit qoşalığı var. Bəli, R qoşalığı, R-lar doğru. Söz ikar samitlə başlar, cinci samitlə bitir. Cinci samitlə bitmir, ikar samitlə də bitir. 4 də yanlış. Sözdə x samitin cingil qarşılığı vardır. X samitin cingil. X özü elə cingiltilidir. Cingiltilinin necə cingiltili qarşılığı bilər? 5 də yanlış. Yanlışlar düzgün sayısı cavabı olacaq. 2 ədəd 1 və 3, yəni 9-da. Demək, 5 ədəd. Aydın olur mu yanlışlar? Gəldik növbədə. Cümlələrin birində sözü həm əvəzlik, həm də ədad kimi düşünülə bilərik. Nihat belə danışanı heç kim qulaq asmadı. A bəndini deyə bilərsən, çünki Nihat belə danışanda, necə danışanda, bir də Nihat belə, yəni hətta Nihat da danışanda heç kim qulaq asmadı, cavab olacaq A bəndi, hər iki halda düşünə bilərik. Sonra birində İ ilə, bağlayıcısı ilə amonim olan qoşma işləmiş. Baxın, İ ilə bağlayıcısı ilə amonim olan qoşma, bizə qoşma lazım, hansı ki bağlayıcının amonim olsun. Bugün dərsdən gələndə Murad ilə mən mağazaya getmişdim. Murad, mən mağaza getmişdim. Baxın, yoldaşlar. Burada, demək, ilə bağlayıcısı ilə amonim olan qoşma işlənməmişdir. Murad, mən mağaza getmişdim. Burada lalə, gördüyünüz kimi, qoşmadır və bağlayıcı ilə də, demək, amonimdir. Burada var. Arif ilə Aliyə həmişə hər gedib, bir gedib qayıdır. Arif ilə Aliyə. Burada lalə, demək,
qoşmadır və bağlacı ilə demək homonimdir. Mən evə qayıdanda anam telefonla danışır. Bəli, qoşmadır, bağlayıcının homonimdir. Atamla anam təsərrüfatda işləyir. Baxın yoldaşlar, atam və anam vədən əvəz edə bilirsənsə, cümlənin xəbəri cəmdən isə sən rahat şəkildə buna demək bağlayıcı deyə bilərsən. Bu qoşma deyil, bu bağlayıcı. Aydındırmı? Qardaşım dövlət qulluğunda. Qardaşımla, atamla anam təsərrüfatda işləyir, biz də qardaşım dövlət qulluğunda işləyirik. Yəni, nədir bu, cəmdə olmalıdır və bunlar, demək, gördüyümüz kimi qoşma deyil, bağlayıcı, sabılacaqdır bəndə. Vermiş bu cümlə isimlərin hallarının ardıcı təyin edin. Rayondan qaydanda əmim dağ yolu ilə gəlmə təşkil etsə də heç kim ora maşın sürmək istəmir. Baxın, yoldaşlar. Rayondan çıxışlı xal, elə deyil, qaydanda əmim, mənim əmim adlı xal, çıxışlıq və adlı, elə deyil, çıxışlıq və adlı. Dağ yolu ilə, dağın yolu ilə, yenə yəlik, sonra yolu ilə adlı, çıxışlıq adlı, yəlik adlı, baxın, çıxışlıq adlı, yəlik adlı, görəsində yolu ilə gəlmək etsə də, heç kim ora maşını sürmək istəmir, cavabı yoldaşdır, 12-də cəbəndi. Gəldik 13-cü suala. Yəni, köklü sözlər cərgəsi mi? Düzənlik, düzlük, düzdür. Baxın, düzdür sözünün kökü feildir, düzlük sözünün kökü sifətdir. Bunlar olabilir mi? Əzik, əzgəl, əzik sözü sadədir. Yazıl, yazdır, yazılıdır. Yazılıq sözünün kökü isimdir, digərlə amma feildir. Çıxış, çıxarış, çıxmaq. Çıxmaq sözü sadədir. Qır, ıcı, qır, ılmaq, qırxın. Bir də sözü cavab olacaq. E, 13-də E, bəndə. Gəldik, 14-də. Sonra birində təyini ismi birləşmə ifadə edilmiş. Təyi ismi birləşmə olsun. Dağlar qoynunda otlayan quzular, hansı quzular? Dağlar qoynunda otlayan quzular. Bu, filis və tərkibizə ismi birləşmədir, elə deyilmi? Bu, heç. Müxtəlif rəngli şarlar onun əlində qəlb olmuşdu, yox. Məktəb müdürü Zaur gələndə, nə zaman məktəb müdürü Zaur gələndə, bu fitövdə feili bağlama tərkibidir. Qocarı bəldən düşmüş qocalar indi vaxtını nərdə oynama keçirlər. Məktəbdə 5D sinif rəhbəri Arzu Qarayamanın Vətən Namini adlı tədbiri keçirildi. Baxın, keçirildi, nə keçirildi? Baxın, demək, Vətən Naminə tədbiri keçirildi. Arzu Qarayamanın Vətən Naminə tədbiri, adlı tədbiri. Baxın, nə keçirildi? Arzu Qarayeva Vətən Naminə adlı tədbiri keçirildi. Hansı arzu? 5D sinif rəhbəri arzu. Aydın olur mu? 5D sinif rəhbəri. Bax, burada təyin sinif rəhbəri sözünü ifadə edir. O da ikinci təyini söz birləşməsi. Aydın olur mu? Harada? Məktəb. Cavab olacaq. Eyv, bəndə. Gəldik 14-cü sual. Xəbəri amonim frazoloji birləşmə ifadə olunur. Ümumiyyətlə, amonim frazoloji birləşmə. Murad heç nə bəyənməz, heç kəs ağızla düzərdi, hər şey ağızladı. Məhəmməd qullarının etdiyini eşitdi, özündən getdi. Demək ki, yoldaşlar, özündən getdi, yox. Elman bu halı görəndə qorxudan ürəyi ağzına gəldi. Ürəyi, deyək ki, ifadə olunur ki, amon xəbəri amonim frazoloji birləşmə. Ürəyi ağzına gəldi. Baxın, yoldaşlar, cəybəndə ola bilər. Niyə görə? Ürəyi ağzına gəlmək ifadəsi amonimdir. Bir iyrənmək mənasında, deyək ki, məsələn, yeməyə gördüm, ürəyim ağzıma gəldi. Yəni, iyrəndim də. Eyni zamanda qorxmaq mənasında. Cavab olacaq, cəybəndə. Gəldi ona da. Mətnə əsasən yanlış fikir verdim. Ətirli çayların hazırlanmasında aromatizasiya üsulu və əlavə etmiş ətirli komponentlər miqdarı vacib olan nə? Çadara əlavə edilən ətirli komponentlər təbii və süni ətirləndiricilər ola bilər. Təbii ətirləndiricilər olan qurudulmuş meyvələr, çiçəklər, sitrus bitkiləri, kəşf biotu, yarpaz, darçın, nanə, mixək, it burnu, zəncəfil, digər ətirli bitkilərin yarpaqları və ekstraktlı orqanizm üçün faydalı çıxılır. Tərkibin zənginliyi baxımından bəzi təbii ətirləndiricilər müalicə xüsusiyyətlərinə malikdir. Buna görə bizim demək yanlışımız harada? Bizə nə deyir? Hə, yanlış fikir işdir. Yanlışımız haradadır? Bax, ətirləndirici müalicə məqsədli istifadə edilir. Bəli, çayların bəzi təbii olaraq ətirlidir. Bəli, digər isə süni şəkildə ətirləndirilir. Çiçəklərin bir qismi müalicə məqsədli istifadə edilə bilər. Tərkibində zənginlik baxımından bəzi təbii ətirləndirici müalicə xüsusiyyət maaşdır. Ətirləndiricilərin miqdarından asılı olmayaraq onlar çaya xüsusi tam verir. Bax, belə bir ifadə yoxdur. Miqdarından asılı olmayaraq çaya xüsusi tam verilən bir anlayış yoxdur.
Gəldik növbəti suala. Cümlə istinad təhlili bağlı doğru fikirlərin sayı məşqində bizə doğru fikirlərin sayı lazımdır. Zəng vuruldu, uşaqlar məktəbdən səs-küy sala-sala sonra axışdılar. Bax, nə etdilər? Axışdılar. Kim axışdı? Uşaqlar. Nə etdi? Vuruldu. Nə vuruldu zəng? Məktəbdən səs-küy sala-sala çölə axışdılar. Haraya axışdılar? Çölə. Hansı tərzləncə? Məktəbdən səs-küy sala-sala. Baxın, hansı tərzlə məktəbdən səs-küy sala-sala. Bu da feili bağlama tərkibi. Sadə cümlədir, səhvdir. Çünki mürəkkəb cümlədir, sadə cümlə deyil. Zəng vuruldu, uşaqlar çölə. Çölə axışan uşaqlar da vurulan isə zəngdir. Demək, bir yanlış. İki sadə cümlənin birləşməsini əmələ gələn mürəkkəb cümlədir, doğrudur. Xəbərlər düzəltmədir, vur vuruldu, ax axış, bəli. Yazı deyir ki, fərqlənən üç söz işlənmişdir. Baxaq hələ, zəng vuruldu, uşaqlar, bir, məktəbdən səs-küy sala-sala çölə axışdılar. Demək, üç söz var. Nə deyir ki, fərqlənən? Bu, məncə yoxdur, bir qayda baxarıq. Feili birləşmə ifadə olunmuş cümlə üzvləri var. Bəli, məsələn, məktəbin səs-küy sala-sala bu feili bağlama tərkibidir və ifadə olunmuş var. Bu, doğru. Cavab olacaq 1 və 4, yəni cəmi 2 ədəd doğru fikirlərin sayını məşqdir. Hə, üzr istəyir, bizə doğru fikirlərin sayını deyir. Bağlı doğru fikirlərin sayını deyirsə, doğru fikir sayı deyirsə, bizim cavabımız olsa təbii ki, demək, feili 5-mi ifadə olunmuş, doğru fikirlərin sayını, üzr istəyirəm. Demək, sadı cümlə deyir, səhvdə iki sadı cümlənin birləşməsinə əmələ gələn mürəkkəb cümlə deyir. Bəli, ki də müxəbərlər düzəltmə deyir, vuruldu, çölə axışdılar, ax, axış düzdü, demək, 200, ya dəyişik fərqlənən 3 söz işlənmişdir, 3 söz işlənmişdir, zəng vuruldu, zəng vuruldu, hə, zəng sözlə baxın, fərqlənən sözlərin biri, zəng sözlə baxın, yoldaşlar, baxın, mən tezdən bunu söyləyim. Demək, biri zəng sözüdür. Zəng sözü 1, sonra uşaqlar 2, eyni zamanda məktəbdən 3, səs-küy, sala-sala sözü axışdılar. Bəli, demək, bir fərqlənən 3 söz var. Feil birləşmə ilə ifadə olunmuş cümlə üzvü var. Feil birləşmə misalı bizim səs-küy, sala-sala sözü doğru axışdılar. Yox. Demək, sadə cümlə deyir, bu yanlışdır, bir yanlış. İki sadə cümlə birləşməsinə əmələ gələn mürəkkəb cümlədir. Zəng vuruldu, uşaqlar məktəbdən səs-küy sala-sala çölə. İki sadə cümlə birləşməsinə əmələ gələn mürəkkəb cümlədir. Doğru, xəbərlər düzəltmədir, vuruldu baxışlar. Doğru, iki doğrusu, işte, fərqlə üç söz işlənir. Zəng vuruldu, uşaqlar məktəbdən səs-küy sala-sala çölə axışdılar. Axışdılar. Demək, feili 5-mi ifadə olunmuş cümlə üzvü var. Hani var, məktəbdən səs-küy sala-sala var. Bizim canımızda olacaq 3, yəni C bəndi. C bəndi, elə deyil. Yenə də qalib sola baxıram, nəsə deyəsən qarandı qaldı mənə. Deyilmə, C bəndi olacaq, növbət. Verilmiş mətnə əsasında yanlış fikri müəyyən edin. Deyir ki, şirləri hərdən cəngəlçilər kral adlandırsalar da, əslində onlar ovladıqları açıq cəngəlçilərdə yaşamağa üstünlük verilir. Şirlər dəstələrlə yaşayır. Pişik kimlər fəsiləsində yalnız şirlər öz ölçülərinə görə üstünlük təşkil edilir. Erkək şirlər dişi şirlərdə fərqli olaraq çox iri və güclü olur. Nadir hallarda ov edirlər. Onların məqsədi qəniməti görəşən kimi leşiyənlərdən qorunmaqdır. Bir vaxtda şirli Avropanın cənub hissəsində yaşayılır. 1838-ci ildə Sovada 2 şir Keni və Qiyang dəmir yolunu dikən fəhlələrə hücum edir. Onlar 28 fəhlələri öldürüb və yeyib. Baxın, bunun haqqında film də var. Çox maraqlı bir filmdir. Bunun haqqında film də var. Dəmir fəhlələrini özüb etmək. Demək ki, filmin adı Kabus və Zülmət. Baxın, filmin adı Kabus və Zülmətdir. Əgər kimsə maraqlanmaqsa, baxa bilir, Kabus və Zülmət. Baxın, Kabus və Zülmət filmi var. Məhz bax, bu hadisədən bəhs edir. Baxıq, indi görək, söhbət nədən? Hə, 18-ci ildə bizə yanlış fikirlər lazım görək. Yanlış fikirlər hansıdır? Demək, heyvanlarda iş bölgüsü mövcuddur. Demək, iş bölgüsü var. Çünki şirlərin məqsədi əti qorumalıdır, bu düzgün. İndi dövrdə Avropanın cənubunda şirlər yaşanmır. Əvvəllər yaşayır, deyilmi?
Avropa bir vaxtlar yaşayırlar. Bu doğru. Erkək şillər dişi şillə ölçüsünə görə fərqlənir. Bəli, böyükdürlər və güclüdürlər. Şillər düzən arazilərdə ov edirlər. Ov edirlər. Erkək şillə heç vaxt ov etmir. Onların işə ov qurmaqda heç vaxt sözü yoxdur. Əksərən adətən ov etmir. Heç vaxt ov etmir fikri yoxdur. Cavab olacaq. Vermək cümlənin birində 4 fərqli nitq hissəsi kimi işlənilən söz var. O gecələr evə tək qayıtmaqdan qorxmurdu. Baxın, yoldaşlar, tək sözü işlənə bilər. Tək sözü işlənə bilər zərf kimi, tək qayıtmayınca qayıtmaq zərf kimi, elə deyilmi? Tək sözü işlənə bilər qoşma kimi, məsələn, quş tək sözüdür. Eyni zamanda tək işlənə bilər ədat kimi, aydındır mı? Eyni zamanda tək işlənə bilər sifət kimi. Sifət kimi də işlənə bilər ədat da, qoşma da zərf çabı olacaq ilə tək variantına görə abəni. Tək gəlmək zərf, uşaq tək ağlama qoşma, sonra ədat kimi işlənə bilər. Məsələn, tək sən bu işi bacara bilərsən, məhdudlaşdırıcı ədat, bir də tək adam, bu da sifət. Aydındır mı? Bu da olacaq abəni. Mətn sizin cədvəldəki məlumatların düzgün uyğunluğu müəyyənləşdir. Buludun yaranması üçün ən əsas şərtlərin biri də, biri atmosferdə asılı vəziyyətdə olan bərk bitki sporları, dənizdən daxil olan duzlar maddələrdir. Onlar buludun yaranması üçün nüvə rolunu oynayırlar. Tərkibində buludlar, təkmin buludlar sulu, buzlu və qarışıq olur. Təsnifatına görə isə 3 qrupa, 10 forma, yüzlər növə bölünür. Buludlar havanın buludlu qaban qalxan hərəkətində alçaq təzi sayəsində sahil boyunu daha çox olur. Sahildə materikin içərisindən doğru buludlar azalır. Yüksək təzyiqdə havanın enən hərəkəti rayonlarında materikin daxil hissəsindən buludsuzluq hökm sürür. Nəticədə aydın hava, yüksək süd qalıq temperatur, amplitudu çizgi aşınma hökm sürür. Bizə nə deyir? Bizə deyir ki, yanlış fikir desin, deyir, deyil mi? Məlumatların düzgün uyğunluğu mühüdür. Baxa görə düzgün uyğunluq hələ harada bizə düzgün uyğunluq lazımdır. Baxa, bulud yalnız bərk maddə vasitə yaranır, yalnız bərk maddə vasitə yaranmır. Bu, yanlış fikirdir. Buludların tərkibinə və təsirinə görə bölgüsü fərqlidir, bəli. Yaşayış yerinin buludluq müxtəlif ola bilər. Ehtimal yaşayış yerinin buludluq müxtəlif ola bilər. Bitki sporlarının təkcə buludların yaranmasını deyil, başqa xidmətləri xidmət tərəfləri var. Bu, təbii ki, ehtimal kimi götürə bilərsən, yəni bitkidə var mı, digərində yoxdur. Belə bir şey, bu yanlış fikirdir. Buludsuzluq bəzi yerlərdə yüksək temperatura səbəb olur, yüksək temperatura səbəb olur, bəli. Alçıq təzyiq sahəsi ilə materik içərisində buludluq eynidir, xeyr, eynidir. Çünki materikin getdikcə azalır. Sənin cavabın demək, doğrunun altında doğru 2, ehtimalın altında ehtimal 4, yanlışın altında yanlış 6, 2, 4, 6. Elə deyim, cavab olacaq B, bəndi. Belə dəyərli yoldaşlar, inşallah növbət 5 sınavımız dizayn sizlə təqdim edəcəm. Diqqətinizə görə təşəkkür edirəm.